Qorxuram. Qaranlıq gələndə qorxuram. Səni sənsiz yaşamaqdan qorxuram. Sənsiz dörd divardan qorxuram. Qorxuram tənhalıq şuurumu viran etdiyi kimi ruhumu da viran etsin. Zaten sən getdin gedən gündən hər günümü səni sənsiz yaşamaqdan qorxuram. Seninle yaşadığım evin kəndarında kimsəsiz kimi ölməkdən qorxuram. Ölmək dedikdə elə onsuz da sənsiz yaşayan canlı bilməyi də. Gözlərim görür, amma dünyanın gözəlliklərini yox. Qulaqlarım duyur, amma sənin sesində olan həzin kəlmələri yox. Bitti, hər şey bitti. Son dəfə səni görmək istərəm. Sesini duymaq, əllərindən tutmaq, sənə sarılmaq istərdim. Amma yenə də gec oldu, sənə çata bilmədim. Sən getdin. İndi mən dayanıb sigaret çəkdiyim o eyvanda, sənin mənə sarılıb birlikdə seyr elədiyimiz o yola baxıram. Baxıram, bəlkə sənin izinə rastladım. Bəlkə sənin getdiyin yolu görə bildim. Və sənin olduğun yerə gələ bildim. Bir çırpıda silib ata bildimmi məni? Nə tez. Nə tez. Ey məni həyatın gözəlliklərinə məhrum edən yar. Ey məni qorxular və suallar içində yaşadan yar. Seninle olan bütün xatirələrimi seninle birlikte getməyini istərdim. Sen məni silib attığın kimi mən də səni silib atmaq istərdim. Amma mən bir insanam. Mən sinəmdə qəlb, mən cismimdə ruh daşıyıram. Mən sənin kimi daş ürək deyiləm. Mən sənin kimi kinli və qəzəbli deyiləm. Kinin və qəzəbin bol olsun. Zaten səni həyatda hər şeydən məhv edən o kinin bir də qəzəbin olacaq. Mənli və yaxud mənsiz, onsuz da sən bu həyatda özünə yer tapa bilməyəcəksən. Mənsə qorxularıma güc gəlib bu həyata davam edəcəyəm. Əlvida. Əlvida səndə xatirələr. Səndən mənə gələn hər şey əlvida. Səndən mənə gələn o qorxuya əlvida. Əlvida.